Ə, bu oyun AFFA 17 liqasının 4-cü turunun oyunudur. Tanış olaq. Əvvəlcə başlayaq meydan sahiblərindən Umudzadə 10, komandamızın kapitanı Rəvan Səfərli 20, Rəhman Tahirli. Və maç başladığı Uğurlar Neftçi. Müdafiəçiləri Mətləbdir, Mirzə və Fərhad Balayev. İndi sağ qonaqdan yenidən Səbuhim Əliyevin ötürməsi, zərbə və gol! Aslan Ətəmov. Tamov hesabı açır. Yenə də Səbuhu Həməməliyevin ötürməsini biz burada qeyd etməliyik. Sağ qonaqdan çox təhlükəli də onun ötürmələri. İndi komanda presinq tətbiq edir. Zərbə endirmək olar ötürmə Rəhman Tahirliyə ona qarşı qayda pozulub və penalti. Oyunun baş hakimi İslam Məmmədov 11 metrliyi nöqtəni göstərir. Ötürmə gəldi Rəhman Tahirli istiqamətində və Rəhman burada özü üçün zərbə mövqeyi axtarırdı lakin rəqibin müdafiəçisi hiç səslənir. Rəvan Səfərlinin zərbəsi və gol! Rəvan Səfərlisi hesabını 2-0 edir 13-cü dəqiqədə. Səfərli penalti zərbəsini dəqiq yerinə yetirir. Və təkrarını izləyirik penaltinin. Rəvanın zərbəsindən sonra qapçı istiqamətli topsa da, ə, topa çata bilmədi. Aslında burada elə göründü ki, zərbə endirdikdən sonra Əli İbrahimov artıq oyuna başlayıb komandamızın üzləri, sağ qanattan Səbuhi Məmmədəliyevin ötürməsi, zərbə endirmə oldu, zərbə və gol! İsmayıl Qurbanlı ötürməsindən sonra Nihad, ə üzr istəyirəm, İsmayıl Qurbanlı topu qapıdan keçirdi. Və Səbuhinin artıq ikinci asistidir bu. 11-ci dəqiqədə Səbuhi nin ötürməsindən sonra Səbuhi burda sağdan atıb solundan qaçır rəqib futbolçusunu və topa çatdır. Səbuhi Məmmədliyevin ötürməsi zərbə endirməyə olacaq mı və gol! Və Məmmədliyevdə. Sağ qonaqdan özü keçdi burda rəqib futbolçusunu, ötürməsini etdi və Aslan Ətamov təxminən 1-ci qolla eyni tərzdə vuruldu bu qolda. Eyni tərzdə hücum formalaşdı. Yenə də Səbuhu Həmaməlevin sağ qonaqdan ötürməsi və solda bomboş qalan Aslan topu rəqib qapısından keçirdi. 4-0 aydır artıq komandamız bu oyunda hesabı. 3 oyuna artıq 20 gol vurub. Rəşad Hüseynovun komandası rəqib qapılarına. Əli Narağalov istiqamətində qapçı. Top irəl çıxsa da səfə yol verir və burada qayda pozulub. Qayda pozulub, hakimin əlisinə getdi. Qırmızı vərəqə. Əli İbrahimov qırmızı vərəqə görür və meydanı tərk eləyir Əli İbrahimov. Vur. İbrahimov irəli çıxır, topa toxuna bilmir. Əvəzində isə Enar Ağalarovu yuxaraq ona qarşı qaydanı pozur və dərhalda hakim tərəddüd etmədən İslam topu burada alsa da meydandan çıxır top. Və hakim birinci hissəni yekunlaşdırır. Meydandan kənarlaşdırıldıqdan sonra ə, Anar Ələkbərov meydandan çıxarıldı və Əli Hüseynov meydan daxil oldu və ikinci hissə başladı. Kollektivimizə uğurlar arzulayırıq. Bir uzun oturma gəlir. İndi Murad Məmmədov istiqamətində Elgin Cavadov topda 1-dir və Nizad Qarağözlü ilə oynayır. Nizad topu yenidən Elgin Talih Mahmudzadə istiqamətində qaytarsa da oturma dəqiqə almadı. İndi oturma qarçalama mehdasına zərbə və Fəhməliyev topa çatır. Oturma gəlir. Cəlmə meydançasına uzaqlaşdırdılar, amma yaxşı alınmır. İsmail Qurbanlının zərbəsi top rəqib müdafiəsindən qaytdı. Hücum davam edəcəkmi? Bəli. Burada Murad Məmmədovun zərbəsi top qapının yanından keçir. Futbolçulardan kapitan Turan Seyidli yoxdur. İndi ötürmə gəlir. Burada Aslan Hətəmova, Aslan hatrik edə bilər. Zərbəsi top qap qapçının düz üstünə gəlir və uzaqlaşdırdılar topu. Rəhman Tahirli indi topladı. Ona qarşı qayda pozulub və penalti. Səfər Əhmərova penalti nöqtəsini göstərir oyunun baş hakimi. Rəvan Səfərli yerinə yetirmişdi, hesabı 2-0-a çatdırmışdı. İndi isə burada rəqibin 21 nömrəli futbolçusu Ayxan Hüseynov, o da meydana sonradan daxil olub və Ayxan Hüseynov vurşundadır. Hakimin fiti səslənir. Rəhmanın zərbəsi və penaltini dəf etdi. Əli Hüseynov penaltini dəf etdi. Epizodun təkrarını izləyirik. Əvvəlcə ayağı ilə qoq. Ünnağdır və daha sonra qəbul edir Əli ilə. Əli yoxdur. Əli Hüseynov. Yoxdur, yox. Nürrəhman topladı. Rəhmanın yaxşı ötürmə. Amin Muradov istiqamətində solda Aslan boşda. Amin Muradovun zərbəsi və top qapıdan keçir. Məmməd Musayev. Amin Muradov zərbə endirir qapçı bu zərbəni dəf etsə də, top Məmmədin önündə qalır və başla topu qapıdan keçirir. Məmməd Musanın 15 top keçirmişdi kollektivimiz indi də Rəhman Tahirli topladı. Rəhman ötürmə gəlir. Zərbə endirməyi və gol! Azərbaycan endirir burada. Amin Muradov və hesab arasındakı fərqi 6-ya çıxarır. Bunu Çıxarı, ayağa qaldırmaq kimi edirlər və bu əfsanə golun təkrarı Rəhmandan ötürmə gəlir və Amin Muradov rəqib futbolçudan geridə olsa da topa ayaq qoyur və rəqib qapısından sağcın altından ötürmək etməyə, onlar cəlmə meydançasına ötürmə gəlir. Aslanın zərbəsi və gol. Aslan Hətəmov amma 74-cü dəqiqədə komandamızın növbəti golunu vurur. Aslan Hətəmov bir dəfə farslandı. Naum Muradovdan ötürmə təkrarı, solcudan Halhaslan Hətamov bu topu yaxşı saxlamadı. Solcaqla oynamaq olar. Pərvaz Məhərrəmli. Pərvazın ötürməsi bu zərbədir, amma qapçı yaxşı oynadı. Və qırmızı vərəqə alaraq meydandan kənarlaşdırılmışdır. Daha sonra onun əvəzinə 1-ci sənin sonunda meydana daxil olan Əli Hüseynov Ötürmədə səhv yol verir. Xanlıqran futbolçuları zərbə endirməyə yol verirlər. Aslan Hətəmov və gol! Aslan Hətəmov pokera imza atır. Bu gün rəqibi 4-cü nəfəcəzalandırır. Aslan Hətəmov vurub və fikirlərim bu dəfədə sağ qonaqdan gələn ötürməni yenə də boş qapıdan keçirir Aslan Hətəmov. 4-0. Daha doğrusu 8-0 və 4 topu Aslan Hətəmov rəqib qapısından keçir. Və hakim maçı bitirir.